Azərbaycan ordusunun general-mayoru Polad Həşimov Tovuz istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bu barədə cəbhə bölgəsində jurnalistlərin suallarını cavablandıran Müdafiə Nazirinin müavini general-leytenant Kərim Vəliyev deyib. 2 sutka ərzində düşmənə sarsıdıcı atəş zərbələri endirilib, düşmənin 100-ədək canlı qüvvəsi məhv edilib. Çoxlu sayədə texnika, döyüş texnikası, nəqliyyatı mühüm obyektlər darmadağın olunub və məhv edilib. Bugün səhər saatlarında döyüş zamanı Azərbaycan ordusunun general-mayoru Polad Həşimov və polkovnik İlqar Mirzəyev qəhrəmancasına şəhid olub deyə Kərim Vəliyev bildirib. Allah şəhidlərimizə rəhmət eləsin.